Əmir Əl-Möminin Əli Fatiməni gizli dəfn etdi, qəbrinin yerini hamarlayıb gizlətdi və sonra ayağa qalxıb üzünü Ey Allahın Rəsulunun qəbrinə tutaraq dedi. Məndən sənə salam olsun, Ey Allahın Rəsulu və qızın tərəfindən də salam getirirəm. Elə indi sənin görüşünə gəlir. Artıq məndən ayrıldı və sənin dəfn olunduğun yerdə torpağa yatdı və Allahın istəyi bu oldu ki, sənə tez qovursun. Ey Allahın Rəsulu! Layiqli qızının ayrılığına səbrim çatmır, aləm qadınlarının xanımının ayrılığına taqətim yoxdur. Yalnız sənin sünnənə itaətim bu ayrılığa təsəllidir. Hələ o zaman mən özüm səni qəbrinə qoydum, başın sinəmdə can verdim. Bəli, Allahın kitabında bunların gözəl əvəzi vardır. Hamımız Allah tərəfindənik və ona doğru qayıdacaq. Axır əmanət qaytarıldı, girov geri alındı və Zəhra əlimdən çıxdı. Ey Allahın Rəsulu, daha bu göy səma və qara torpağın nə qiyməti var? Qəmbüssəm daimi gecələri oyaq və Allah sənə verdiyi evə məni qovuşdurmayınca, qəmbüssəm qəlbimdən çıxmayacaq. Qüssə məni yandırır və kədər rahatlığımı alıb. Bizim aramızda nə tez ayrılıq düşdü. Daha Allaha şikayətlənirəm. Qızın özü ümmətinin ona qarşı zülmdə əlbir olması haqda sənə xəbər verəcək. Bütün hadisəni ondan soruşar və vəziyyəti öyrənərsən. Çünki qəmqüssə ilə dolu ürəyini açmağa bir fürsət tapmırdı. İndi isə onu deyər və Allah özü hökm kəsər. O, hökm kəsənlərin ən yaxşısıdır. Artıq səninlə nə qəzəb, nə də yorğunluq üzündən vidalaşıram. Burdan məni ayıran yorğunluq olmadığı kimi qalsam da Allahın səbirlilərə verdiyi və də pis güman üzündən deyil.